qalıntıları hazırda Xızıdadır. Xızı və Siyəzən sakinləri sentyabrın 22-sinədək xidmətin imkanlarından yararlana biləcək. Sentyabrın 8-dən səyyar asan xidmət Xızıda fəaliyyətə başlayıb. Xidmətin əməkdaşları sentyabr ayının 22-sinədək Xızı və Siyəzən rayonlarının 57 mindən artıq sakininə xidmət edəcək. Vətəndaşlara notariat fəaliyyəti, şəxsiyyət vəsiqələrinin verilməsi və dəyişdirilməsi, ümum vətəndaş pasportlarının verilməsi və dəyişdirilməsi, sürücülük vəsiqələrinin dəyişdirilməsi, torpaq kadastrı məlumatları barədə arayışların verilməsi, əmək pensiyalarının təyin edilməsi, mənzillər üzərində mülkiyyət hüquqlarının ilkin və təkrar dövlət qeydiyyatına alınması barədə çıxışların, texniki pasportların verilməsi kimi xidmətlər göstərilir. Sakinlər də göstərilən xidmətdən razılıqlarını ifadə ediblər. Mən şəxsiyyət vəsiqəmi dəyişdirmək istəyirdim, sağ olsunlar. 5 dəqiqənin içində həll edib verdilər, mənə heç bir problem olmadı. Razıyam, sağ olsun bu işi təşkil edənlər. Bundan başqa səyyar asan xidmət vasitəsi ilə daşınmaz əmlakın təsvirinə, dövlət qeydiyyatına alınmış hüquqlara və onların məhdudlaşdırılmasına dair dövlət reyestrindən arayışların verilməsi, fərdi yaşayış evləri üzərində mülkiyyət hüquqlarının təkrar dövlət qeydiyyatına alınması barədə çıxışların, texniki pasportların verilməsinə də tez bir zamanda həyata keçirmək mümkündür. Ən çox müraciətlər olub bizdə şəxsiyyət vəsiqəsinin dəyişdirilməsindən bağlı, sürücülük vəsiqəsinin dəyişdirilməsindən bağlı, olub notariat xidməti ilə bağlı. Fəaliyyət göstərdiyimiz müddətdə 105-ə yaxın müraciət olunmuşdur. Səyyar asan xidmətin həyata keçirilməsinin əsas məqsədi dövlət xidmətlərinin vətəndaşlara daha rahat, yeni və innovativ üsullarla təqdim edilməsi, vətəndaşlar üçün əlçatanlığın təmin edilməsi və vətəndaş məmnunluğuna nail olunmasıdır. Könül Məmmədova, Ələkbər Məmmədbəyov, Rövşən Osmanov, Xızı. Qubanın daha bir kəndi mavi yanacaqla təmin olunub. 150